Oktyobrinin 28-də səhər saatlarından bəkiyə intensiv yağışın yağması müzakirələrə səbəb olub. Belə ki, ictimaiyyət və bir sıra tanınmış şəxslər bunun süni şəkildə baş verdiyini iddia edir. Globalifo ası danışan ekoloq alim Telman Zeynalov bunun mümkün olmadığını vurğulayıb. Onun sözlərinə görə, süni yağış üçün külli miqdarda vəsait tələb edilir. Kimin gücü çatar süni yağış yağdırmağa? Bir dəfə Abushmindo 1970-ci illərdə Vietnamla müharibə zamanı süni yağış yaratdı. Bu addımı qalıq Yeməy yolları darmadağın etmək üçün addı. Xırbə isə tələyə özü düşdü. Zind yaxlaş çox bahalı başa gəlir ki, o qədər buldan keçər. Hazırda El Nino hava şəraiti yaşanır. Bu isə o deməkdir ki, bəzi yerlərdə quraqlı olur. Bəzi ərazilərə isə yağıntı həddən artıq çox düşür. Eyman Zeynalovun fikrincə Azərbaycan da yağın yağış normaldır. Eyni hava 1960-70-ci illərdə də olub. İndi biz qışda qar görmürük, amma 30-40 il əvvəl əsə qış və qar görülürdü. Bilirsiniz, çirkin və siyasi oyunlar gedir. Qümün ağlına nə gəlirsə, onu da edir.